Bir neçə gündür müşahidə olunan qarlı havadan sonra Bakının ətraf qəsəbələrində gediş-gəliş xeyli çətinləşib, yaranan gölməçələr və palçıq yolları demək olar ki, tamamilə keçilməz edib. Sakinlər yollarda əməlli başlı əziyyət çəkir. Onların bu çətinliyinə nə vaxt son qoyulacaq, hansı tədbirlərin görülməsinə ehtiyac var, belə vəziyyət nə vaxta qədər davam eləyəcək? Əməkdaşlarımız bəzi ərazilərdə bu kimi problemləri işıqlandırıb, aidiyyatı qurumların sakinlərin bu çətinliklərinə diqqətini çəkməyə çalışıb. Bir neçə gündür müşahidə olunan qarlı havadan sonra Bakının ətraf qəsəbələrində vəziyyət necə deyərlər rusçadır. Fərdi yaşayış evlərinə gedən yollarda gölməçələr əmələ gəlib, bəzi yerlərdə qar həyət evlərinin qapısını belə örtüb. Qardan sonra belə də gördüyünüz kimi su da hər yer, palçıq da hər yer. Yəni bura asfaltlansa daha yaxşı olar. Haranın evində bir sapoqdan nə bilim bir boğazlı qaloşlardan zaddan var, götürüb deyinib çıxırıq sonra. Su basır, su əsas. Biraz da səviyyəcə bura aşağı olduğuna görə su toplanır, evlərin altı suyun içindədir. Yol yox, maşın hərəkət eləyə bilmir. Apardığımız müşahidələr zamanı belə hallara ən çox Binəqədi, Sabunçu rayonları ərazisində rəst gəldik. Onsuz da yolları bərbad olan belə qəsəbələrdə yağan qar səbəbindən gediş-gəliş bir qədər də çətinləşib. Paytaxtda yağan qardan sonra problemlər artıq yavaş-yavaş üzə çıxmağa başlayır. Problemlər isə özünü ən çox Bakı və ətraf qəsəbələrdə göstərir. Hal-hazırda olduğumuz ərazi isə Balaxanı qəsəbəsidir. Bura yağan qardan sonra yolsuzluq ucbatından artıq əriyən qar su şəklində bu cür yollara yığılıb və gediş-gəlişi çətinləşdirib. Onu da qeyd eləyək ki, burada insanlar artıq uzun illərdir yolun bu vəziyyətdə olmasından əziyyət çəkirlər. Görürsünüz necədir, yollar nə gündədir? Qalmışıq yollarda da, uşaq məktəbə gedir, uşaqlar qalırlar, nə zülümlə çəkirlər. Biz özümüz iş adamı, işə gedirik, gəlirik, nə zülümlə. Qardan sonra vapşi çətin oldu. Əslində bu yolu ağır tonajlı maşınlar xarab elədi. Bu stadiona işlədi, bu yolu xarab elədi. Şəxsən mən bura 2 kamaz gətirib atfalt tökdürmüşəm. Mövzuya münasibət olaraq cavabdeh qurumlardan bildirildi ki, belə hallar ən çox təmirə ehtiyacı olan asfaltsız küçələrdə müşahidə olunur. Rayon ərazisindəki digər qəsəbələrdə isə idarənin əməkdaşları gecə saatlarından etibarən küçələrin, səkilərin qardan təmizlənməsi işlərini aparıblar. Əhməd Məmmədov, Əziz Əzizov, ATV Xəbər.